Cəfər Cabbarlı adına İrəvan Dövlət Azərbaycan Dram Teatrının baş rejissoru, əməkdar artist Sərvər Əliyev de pnevmoniya aşkarlanıb. Bu barədə Unikal Orqa əməkdar artistin özü məlumat verib. O bildirib ki, hazırda xəstəxanada müalicə olunur. Qızdırma ve öskürəyim olduğu üçün koronavirus testindən keçdim. Testin nəticəsi açıqlanana qədər nəfəs darlığım olduğu üçün Əfəndiyev adına 2 saylı şəhər kliniki xəstəxanasına yerləşdirilmişəm. Mənə sətəlcəm olduğumu dedilər. Koronavirusla bağlı testin cavabını gözləyirəm. Ondan sonra vəziyyətim dəqiq bilinəcək.